Qonşu İranda uzun müddətdir davam edən quraqlığın səbəb olduğu su qıtlığı çoxsaylı etiraz aksiyalarına təkan verib. Əsas su mənbəyini itirən İsfahan əhalisi problemin digər tərəfdən də hökumətin ədalətsizliyindən qaynaqlandığını bildirir. Qəzəbli şəxslər aksiya keçirərək məsələnin həllinə nail olacaqlarını ümid edirlər. İranda minlərlə insan küçələrə axışaraq etiraz aksiyası keçirir. Səbəb quraqlıqla əlaqədar İsfahan şəhərinin əsas su qaynağı sayılan Zayəndə çayının qurumasıdır. Aksiya iştirakçıları qurumuş çay yatağı ətrafına yığışaraq problemin həllini tələb ediblər. Sözü gedən məsələ illərdir həllini tapmayıb. İnsanlar 20 ildir qarət edilib, suyumuzu geri qaytarın kimi şuarlar səsləndirib. Üzərində Şərqi İsfahan səhraya çevrilib, suyumuz əsir saxlanılır kimi yazılar olan plakatlar daşıyıblar. Etirazların digər səbəbi isə sakinlərin üzləşdiyi ayrı seçkilikdir. Fermerlər rəsmiləri çayın suyunu qonşu Yəzd əyalətinə yönəltməkdə günahlandırırlar. İran hakimiyyəti böhranı həll edəcəyinə və fermerlərə yardım göstərəcəyinə vəd verib. Birinci vitse-prezident Muhammed Moxbər məsələ ilə əlaqədar dərhal tədbir görməsi üçün Energetika və Kənd Təsərrüfatı nazirlərini təlimatlandırdığını bildirib. Energetika naziri Əli Əkbər Mehrabiyan isə fermerlərdən üzr istəyib. Yaxın aylarda onların itkilərini qarşılayacaqlarına ümid etdiyini deyib. Qeyd edək ki, İran dünyanın ən çox su problemi yaşayan ölkələrindən biridir. Quraqlıq burada uzun müddətdir ki, xroniki hal alıb. Ötən il ölkədəki göl və su çənlərində suyun səviyyəsinin yarıya dək azalması vəziyyəti daha da qəlizləşdirib. İyulda Xuzistan əyalətində analoji aksiyalar keçirilib. Etirazlar çox sayda ölüm və həbslərlə nəticələnib. We'll be right back.